Almaniyanın Federal Səhiyyə Nazirliyi bugün əhalinin vaksinasiya olunması ilə bağlı planını təqdim edib. Hökumət proqramında vaksinasiyanın başlanma tarixi və hansı qrupdan olan insanların peyvənd olunacağı ilə bağlı müddətlər və prosedurlar göstərilir. Proqram həmçinin vaksinasiya üçün maliyyə cəhətdən məsul orqanları, eləcə də bilavasitə peyvəndlənmənin həyata keçirilməli olan tibb müəssisələrini müəyyən edir. Vaksinasiya planının məqsədi 2021-ci ilə qədər ölkə əhalisinin peyvəndlənməsini yüksək əhatə dairəsinə çatmasından ibarətdir. Çünki bu geniş immunitetin inkişafı üçün zəruri şərtdir.